Dünen 5 avqust 2020-ci il tarixdə günorta saatlarında saat 3-4 arası qəbul şöbəmizə təcili yardım maşınında və polisin müşayiəti ilə 2 yaş yarım ağır vəziyyətdə oğlan uşağı gətirilir. Uşağın boyun hissəsində iri yara, daha doğrusu boyun hissəsi boyun əzəllərində qanaxma ilə böyük bir sahədə böyük qan itkisi ilə gedən kəsik yara ilə daxil olur. Təcili cərrahlarımız müdaxiləyə qoşulurlar. Biz əlaqə saxlayıb qan bankından uşağa təcili qan köçürülməsi üçün cərrah stolunun üzərində, əməliyyat stolunda təcili qan da tapırıq. Əməliyyat aparılır. Boyun əzəllərinin, traxeyanın kəsik yarası ilə cərrahi müdaxiləyə məruz qalır. Hazırda uşaq institutun reanimasiya və intensiv terapiya şöbəsində süni ventilasiya aparatının dəstəyi ilə saxlanılır. Vəziyyəti çox ağır olaraq hələ də qalır. Həkimlərimiz hər mənada əlindən gələni uşağın sağlığı üçün əlindən gələn hər cür yardımı göstərirlər.